Real Televiziyası'nın Rusya bürosu Kırmızı Meydan'dan efirdədir. Bugün Rusya'da 2. Dünya Müharibəsində əldə olmuş qələbənin 76-cı il dönümü ilə əlaqədar hərbi parad keçiriləcək və qeyd edim ki, parad yerli vaxtla saat 10:00-da Bakı vaxtı ilə saat 11:00-da başlayacaq və hərbi paradda Rusiya Federasiyasının prezidenti Vladimir Putin də iştirak edəcək və çıxış edəcək. Hazırda isə gördüyünüz kimi paradın son məşqləri keçirilir. Əskərlər son özlərinə düzəliş verirlər və qeyd edim ki, bu ilki hərbi paradda 12 minə yaxın şəxsi heyət iştirak edəcək. Burada zabitlər, əskərlər, hərbi təhsil müəssisələrinin tələbələri, kursantlar, habelə Fövqəladə Hallar Nazirliyinin bölmələri və sərhəd qoşunları, yəni 12 min hərbiçi bu meydanda addımlayacaq. Bundan əlavə bu ilki hərbi paradda 200-ə yaxın hərbi texnikada qonaqlara nümayiş olunacaq. Bunlar arasında Su 57 qırıcıları, T-90 tankı, BMP-2 piyadaların döyüş maşınları, Mi-28 helikopterləri və bütün bu nəqliyyat vasitələri yeniləşdirilmiş formada nümayiş olunacaq. Bundan başqa bu il ilk dəfə olaraq Tayfun hava müdafiəsi yüksək qoruyuculu zirehli avtomobili də nümayiş olunacaqdır. Həmçinin bu il TU-160 uçuş uzaq mənzilli strateji raket daşıyıcısı da ilk dəfə olaraq qonaqlara nümayiş olunacaq və qırmızı Moskva səmasında uçacaq. Və qeyd edim ki, hərbi paradı əfsanəvi TU-34 tankları açacaq və bundan əlavə gələcəyin tankı sayılan T-17 Armada tankı da nümayiş olunacaq. Və qeyd edim ki, hərbi texnikalar arasında 200-ə yaxın hərbi texnika, uçuş aparatlarında isə 76 uçuş aparatı nümayiş olunacaq.